Sizi əmin edirəm ki, ermənilər Qarabağda yaşamaq üçün kütləvi şəkildə yalvaracaqlar. Bunu məşhur rusiyalı jurnalist, siyasi ekspert Maksim Şevçenko deyib. Sadəcə Əsgəranla hazırki Şuşanı müqayisə edin. Başqa heç nə demirəm. Ermənilərin vəziyyətini görürük. Prezident İlham Əliyevin mövqeyi belədir ki, ermənilər Azərbaycanda yaşamaq istəyirlərsə buyurub yaşaya bilərlər. Amma qanunlara riayət etməlidirlər. Bu da Azərbaycanı çox müasir və sivil dövlət edən mütləq hiper-Avropa mövqeyi deyə o bildirib.